Ölümünden sonra komünist ideolojisine şey xəyanət edib, Stalin xəyanət edib, ümum dünya komünist ideolojisine xəyanət edib, sonraki dövrlerde de komünist partiyası korrupsiya uğrayıb, indi Qarbaçov gəlibdir, yeniden qurma siyasetini apararaq yeniden SSR-i komünist partiyasını Lenin xəttinə gətirmək istəyib. Ona göre de bütün respublikalarda halk cəbhəsələri qurulur ki, yeniden qurmaya Qarbaçova dəstək versin ki, Qarbaçov bu mafiyanı dağıda bilsin. Yani burada artık benim zerre kadar şüphem kalmıyor ki SSR devleti bizim aylarla aramızda tartışma olubdu. Ben demişim ki, Sovyet imperiyası Leninizmi, Marksizm üzerinde kurulur. Eğer Leninizmi, Marksizmi dağıtmazsak bu imperiya 100 tane Gorbaçov gelsin geçsin, 100 tane Stalin gelsin geçsin. Neyse ki Lenin mifi, Marks mifi yaşayırsa Sovyet imperiyasını dağıtmak mümkün değil. Ona göre biz hedefi kurmalıyız Lenin'in, Marx'ın aleyhine. Yani bu ideolojinin başta benim hakkımda dediği fikri değil. Abülfez Bey deyip, Neymet bu hareketin peygamberidir. Bu Abülfez Bey'in fikridir. Neymet bu hareketin milli Haklı değil azadlık bu. hareketinin Yok haşa eylem. Simbol olabilir. Simbol diyebilir. Bu peygamberdi sözünü Ebu Fez Bey yazdı. Yüzlerle şahitlerim var. Ebu Fez Bey'in en yakın dostunu sabah çıkardan buna tasdik elettirebilir ki Yok Ebu o Fez da Bey düşün. tasdik edilir. Ben özüm özüme dememişim. Ebu Fez Bey deyipti ki Neymet bu hareketin Neymet Bey at peygamberidir. sesini de. At sesini. At Ne? sesini. Ben Oktay var. Bak fotoğraf o televizyonda da danışırken Abülfaz Bey'le bir dostum var idi. Fotoğraf Heydər Əliyev'in bir şeklini yaymış ama. Bak Oktay Daşoğuz. Bugün ölmüyüktü. Canlı şahitti. Ve çalışın çağırın deyin ki Neymet Bey'le Abülfaz Bey Neymet Bey'le hakkında deyin ki Neymet Bey hareketin peygamberidir. O inkar eylesem ben bir elimi kalır. Abülfaz Bey'le en yakın dostum. Yo, En Nemet yakın dostum. Pənahlı, Nemet Pənahlı ilə Elçibəyə görə olub da bir çoxları kimi. Sən indi demək. Eyni səviyyədə mənim sözümdən o çıxmasın ki, mən bu millətin faciəsi onda oldu ki, Xalq cəbhəsində mən dəfələrlə demişəm, Xalq cəbhəsini satdın, xəyanətkar adlandıranda mən liberal qanaat barmaqla sayılan Xalq cəbhəsinin idarə heyətində olan Əli Kirəmlərdən tutmuş, Pənah Hüseynovlardan tutmuş bunları demişəm. Və Xalq hərəkatında, Xalq cəbhəsində yüz minlərinə azadlıq aşıkları olub. Canını bu yolda fəda edən insanlar olubdu. Ve Xalq Hərəkatının, Xalq Cəbhəsinin həmin o milli azadlıq qanadı Qarabağda müdafiəni təşkil edən bax milli qəhrəmanımız var, Ramiz Qəmbərov. Xalq Cəbhəsinin bəli şeydi, Şuşan batalyon komandiriydi. Bu həmin pənahları, İsaları en büyük hain sayırdı. Ancak Xalq Ayıp değil, ölmüş. Cəbhəsinin Bey'in de Şurada faciası ahirete bir oldu Ramiz ki Gönder'in evinde ben kalmışım. Halk Cephesi'nde iki kanat olur. Bir milli satkınla KGB'nin agenturası başta Pena Söylo ve onun şehdi olmakla ve bizi lekelemeyle meşgul olup çalışıp kemin yerinden kurma sebebi bir taraftan da milli azatlık ideyasına silahlanmış özünün peygamber adlandırdığı milli azatlık hareketinin simbolu adlandırdığı Neymet Penahlılara arkadan zerbe vurarak ve yüz binlerle o milli azatlık harekatında Xalq Cəbhəsinə koşulan insanları oyundan kenar vəziyyətdə koyarak Arif Hacıları, Pənah Hüseynovları, İsa Qəmbərləri o KGB'nin şəbəkəsini getirdi çatda hakim olarak. Ben özellikle milli azatlık harekatında ama məcbur edirəm danışıram. Mehmet Hatem sizinle yanaşı diğer sizin yarattığınız o Xalq Cəbhəsinin üzvlərinə qarşı da eniyyəni səsləndirib. Yani siz Evet, onların içine bütün katılıyorsunuz. benim aslında onlara agentura deyibdim. Ben de ona onunla yok, ondan ayrılıp Əbülfəz Bey'le bir iki o cəbhəni yarattığıma göre beni de koşup onların gözüne. Ben təsdiq edirəm ki, Məhəmməd Atəm uzaq görən idi, daha təcrübəli idi. Mənim o vaxt 26 yaşım var idi. Məhəmməd Atəm Cənubi Azərbaycanda Pişəbəri hərəkətindən keçib bu tərəfdə bütün bu satqınları görmüş adam idi. Ona göre Məhəmməd Atəmi ilk gündən bunlara dedi, agentdir, sən bunlarla qoşulma. Məhəmməd Atəmin iddiası o idi ki,
Mən biz o mən fəhlə sinifinin nümayəndəsi kimi, o da ziyalı sinifinin nümayəndəsi kimi əl-ələ verib milli azadlıq hərəkətini aparaq. Bunların hamısı xaindir, satqındır, özü də üzlərinə bərabər deyildir. Mən də əslində Məhəmməd Atəmi ilə ayrılmağımın səbəbi o olubdur ki, Məhəmməd Atəmi ucdan tutma istisnasız bunların hamısına agent edirdi. Mən də dedim, nə oldu, bunun elə hamısı satqında hamısı agentsə, Məhəmməd ilə mənim aramda yaranan ziddiyyətin əsas səbəblərindən biri budur. Bəli, Pənah bəy də burada etiraf elədi ki, Məhəmməd Atəmi meydandan yüzlərlə insanlar haykırdı ki, neymə qurban olum Rusun adını çəkmə. Neymə qurban olun Moskvan adını çəkmə. Bugün ən məşhur, təkrar edirəm, Azərbaycanın o milli simboluna çevrilmiş və gerçəkdən də Azərbaycanın milli şuurunun oyanmasında, şəxsən mənim bir Neymət Pənahlı kimi formalaşmamda rol oynayan şairlərimizdən söhbət edir. Ad çəkməmişdim, indi ad çəkirəm. Bəxtiyar Vahabzadə. Bəxtiyar Vahabzadə mənim bu çıxışımdan sonra gəlib meydanda yapışıb mənim yaxamdan deyib, sən provokatorsan, sən milləti qırğına aparırsan, sən milləti ölümə aparırsan, Rusun adını mı çəkmək olar, Rusa qarşı mı çıxmaq olar? Yəni, reallıq buyurdu. Hətta bizim o milli ziyalılarımız belə Sovet imperiyasına qarşı nifrət edir. Milli düşüncədə olan insanlarımız belə Sovet xofunun içində, Sovet imperiyasının o vahiməsini heç cürə təsəvvür eləmirlər ki, Sovetə qarşı mübarizə aparırlar. Bax, Aydın Məmmədov, mənim hörmət elədiyim böyük bir Azərbaycan alimlərindən olub, şəxsiyyətindən olub. Bax, şəxsən mənə deyibdir ki, Neymət Pənahlı, Neymət Pənahlı, sən bizə inanma, artıq üzr istəyirəm, ifadə olduğu kimi də deyəcəm. Deyib, bizi axtalayıblar. Yəni, 40 yaşından yuxarı olan nəsil məhv edilmiş nəsildir. Biz istəsən təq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 
məhv edilmiş nəsildir. Siz gənclər heç kəsə əhəmiyyət vermədən mübarizəsi aparın. Bax, mənə deyibdir ki, şəxsən məni çağırsalar, bax, mənim yanımda da sirri demə, gəlib sənin üzəyə duracaq. Bizi KGB elə bir...